Hər kəsə salam. Bugünkü videomuzun mövzusu başlıqda gördüyünüz kimi paltaryon maşının təmizliyi və qazanların şüşə qapaqlarının təmizliyidir. Maşının alt qapağını açıram, filtri çıxartıram. Bunun üçün mənə dəsmal və qab lazımdır. Çünki oradan su və tekstil qalıntıları çıxır. Gördüyünüz kimi filtr əlimdədir və tekstil qalıntılarını da görürsünüz. Bu təmizliyi 3-4 aydan bir etmək lazımdır. Buranı açdıqdan sonra dəsmalla təmizləmək lazımdır və filtrin yerləşdiyi hissəni də dəfələrlə təmizləmək lazımdır. Çünki orada tekstil qalıqları kənarlarda qala bilər. Və bu hissələri də təmizləmək lazımdır. Və mən bunun üçün istifadə edilməyən diş fırçasından istifadə etdim. Və gördüyünüz kimi belə şəkildə təmizləmək daha rahat olur. Çünki bunu əllə təmizləmək qeyri-mümkündür və nə qədər təmizləsək də yenə də ara hissələrində qırıntılar qalır. Eyni zamanda ərpdə. Və mən bunları təmizləyərkən domestosdan və biraz sonra da pastadan istifadə edəcəm. Siz isə inandığınız, güvəndiyiniz hər hansı bir təmizlik vasitəsindən istifadə edə bilərsiniz. Ancaq mən burada əli açıq şəkildə bunları istifadə edirəm. Bilirəm, əlcək taxmağım çox vacibdir. Əsasda domestos kimi bir təmizlik vasitəsi istifadə edirəmsə, ancaq mən bunu bacarmıram. Çünki əlcəklə onu işimi görə bilmirəm, təmiz olduğuna inanmıram.
Və indi isə maşının iç hissələrini təmizləmək lazımdır. Bunun üçün mən sirkədən istifadə edirəm. Məndə hal-hazırda üzüm sirkəsi olduğu üçün ondan istifadə edirəm, amma siz alma və yaxud da ki, bəyaz sirkə deyilən sirkədən istifadə edə bilərsiniz. Təxminən 100 ml sirkə və 1 yemək qaşığı qədər limon duzu istifadə edirəm və bunları qarışdırıram. Əvvəllər soda da qatırdım bu qarışımın içinə, ancaq sonradan mən həm də bu qarışımı çayniklərin təmizləməsinə istifadə edirəm və sonra sodanın ərbi daha da möhkəmləndirdiyini, daha da sərtləşdirdiyini gördükdən sonra artıq onu istifadə etmirəm. Təkcə bu iki qarışımla qarışdırıram və sonra isə biraz hissəsini qazanın içinə əlavə edirəm.
Nihayət son mərhələyə gəldik. Qurulama işini görəcəyik və bundan sonra isə qapağı biraz aralamaq lazımdır. Əks halda maşında qoxu yaranacaq və bu qoxu sizin paltarlarınıza sinəcək. Və beləliklə videomuzun sonuna gəldik. Əgər videomu bəyəndinizsə, bəyənməyi, şərh yazmağı və dostlarınızla bölüşməyi unutmayın. Hələlik.